Kanalımıza müraciət edən Firdovs Həsənovun sözlərinə görə 2001-ci ildə mərhum prezident Heydər Əliyevin sərəncamına əsasən ona görə Dilbağ massivində 12 sot torpaq verilib. Maddi çətinliklərdən dolayı ev tikə bilməyən vətəndaş torpağını hasarlarla əhatə edib. İllər sonra torpağının 2 sot hissəsi yolun mühafizə zolağına düşdüyü üçün hasarları dağıtılıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müraciət etdikdən sonra oradan şəxsinə dəymiş zərərin ödəniləcəyi cavabını alan vətəndaş bir qədər gözləsə də kompensasiyanı ala bilmədiyi üçün məhkəməyə müraciət edib. Onun sözlərinə görə məhkəmələrdə qalib gəlsə də qarşı tərəf Ali Məhkəməyə müraciət edib. Ali Məhkəmədə isə işin apellyasiya məhkəməsinə qaytarılarak yenidən araşdırılması qərarı qəbul edilib. Firdovs Həsənov deyir ki, işin yubadılmaması üçün apellyasiya məhkəməsinin sədrinin qəbulunda olsa da nəticəsiz qalıb və məsələ hələ də öz həllini tapmayıb. Təfərrüatlar video reportajda. 2001-ci ildə Ulu Öndər Heydər Əliyev tərəfindən Göradil Bağ massivi ərazisində 12 sot torpaq verildi. Təqaüdçü olduğuma görə, maddi cəhətdən çətinlik çəkdiyimə görə ev tikə bilməmişdim. Amma ağaclar əkilmişdi, hasarlar salınmışdı. 2016-cı ildə mən xəstəxanada müalicə olunurdum. Prezident İlham Əliyevin 8 iyul 2008-ci il Bilgə-Sumqayıt yolunun çəkilməsi layihəsinə əsasən mənim tabelimdə olan 12 sot torpağın 2 sot torpaq hissəsi həmin mühafizə, yolun mühafizə zolağına düşdüyündə 2 hasar sökülmüş, yerdə qalan 2 hasar isə qonşularımın haqqı qaldırmasının səbəbinə salamat yerində qalmışdı. Bundan sonra biz həmin zərər çəkən bağ mülkiyyətçiləri toplaşıb Binəqədi İcra Hakimiyyətinə, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə, Nazirlər Kabinetinin başda birinci mavin Yaqub Eyyubovun şəxsən özünə, Maliyyə Nazirinə da elə bir instansiya qalmamışdı ki, müraciət eləməyək. Aldığım o kubik daşlarından istifadə edib yolun altına vermişlər. Üstündən isə asfalt örtüyü çəkilmişdir. Darvazam yoxa çıxmışdı. Müraciətlərimizin heç bir nəticəsi olmadığını görəndən sonra bütün məndə olan bütün sənədləri yığıb Bakı Şəhər İnzibati İqtisadi Məhkəməyə təqdim 2019-cu ilin səhv etmirəmsə aprel ayı idi. Cavabdə təşkilat olan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin saysız hesabsız bizə məktubları, cavabları var, cavab məktubları var idi. Hətta Maliyyə Nazirliyindən də, Nazirlər Kabinetində məktublar vardı ki, biz sizə dəyən zərəri etiraf edirik. Sözü gedən məsələ haqqında biz qərara gəlmişik ki, sizə vəsait etsin. Lakin hal-hazırda vəsait olmadığından, vəsait olacağı təqdirdə sizə dəyən zərər ödəniləcək. Bu minvalla biz onlara inandıq. Ona görə bu 3 il çəkdi. Bütün bunlardan sonra hakim nəhayət 17 sentyabr 2020-ci ildə mənim xeyrimə olaraq müsbət qərar verdi. Avtomobil yollarının hüquq şöbəsinin nümayəndəsi Kazımov Zahur inzibati məhkəmənin başının üstündən birbaşa apellyasiya məhkəməsinə gedib apellyasiya şikayətini təqdim edir. Vəsadət qaldırdı Bakı Şəhər Apellyasiya Məhkəməsi qarşısındakı bəs bu artıq qüvvəyə minib. Bu necə olur? Arxa tarixlə gəlib bu apellyasiya şikayəti verir. Nəsə apellyasiya məhkəməsi təşkil olundu. Orada da hakim Ayda xanım Hüseyin, o da mənim xeyrimə müsbət qərar çıxartdı. Bunlar əksinə, nə çağırıb üzr istəmək əvəzinə xəbər çatdı ki, bunlar Ali Məhkəməyə kasasiya şikayəti veriblər. Bu arada Ali Məhkəmə hakimi Kamaləddin Bədilov işə baxmazdan əvvəl həmin Azərəftoyol tərəfindən, mən sonralardan öyrəndim bunu, tapşırıq olur ki, mənim o müsbət qətnaməmi ləv eləyib yenidən apellyasiyaya geri qaytarsınlar. Eləcə də olur,
Deməli, KSS Ali Məhkəmə iclasında heç mənə söz də verilmədi. Cavabdeh tərəfin qoyduğu iradları nəzərə alıb, yenidən apellyasiya məhkəməsindən qaytarıb araşdırılmasını qərara gəldi. Cavabdehin nümayəndəsi Zaur Kazımov, hüquq şöbəsinin Zaur Kazımov. Heç bilmir ki, mənim o bağım harada yerləşir, nərədə yerləşir. Göydən yazır ki, vətəndaş Həsənov Firdosu yalandan söylüyür, mühafizə zorluğuna 103 kvadrat metr düşüb. Sonra da yazır ki, ümumiyyətlə heç onun bağ sahəsi heç şey düşməyib, orada heç hasarlar sökülməyib, darvaza olmayıb, heç bir şey olmayıb. O materialın içində onun öz rəhbərliyinin, Əvəz Qocayevin imzası ilə yazılan dəfələrlə Nazirlər Kabinetində ünvanlandığı məktuba baxıb utanardı ki, orada Azərautoyol rəhbərliyi özü etiraf edib yazır ki, sizə vəsait, sizə dəyən zərər ödəniləcək. Maraqlı da burasında ki, Ali İnstansiya Məhkəməsinin hakimi həmin nümayəndənin sərsəm sözlərinə əsaslanıb bu qətnaməni ləğv edir. Azərautoyol Avtomobil Yollarının Agentliyinin sədri şəxsən Salih Məmmədov zəng vurub Ramiz Rzayevdən, Ali Məhkəmə sədri və hakimə tapşırıq verilib ki, bu məsələ deməli onlara rəva bilmirlər ki, hər hansı bir sıravi Qarabağ müharibəsi qazisi bu işdə qələbə qazansın. Bu iş belə anlaşılmaz şəraitdə hal-hazırda qalıb. Hakim Xəyala Cəmilovunun özünün müxtəlif bahanələrlə bu məsələləri uzatmağından mən narazı qalaraq Apellyasiya Məhkəməsinin sədri Mübariz Əkbərovun qəbulunda oldum. Mübariz Əkbərov məni dinlədi. Sonda mənə dedi ki, yaxşı Firdosu müəllim, mən hakimdən xahiş edirəm, bu işi tezləşdirər. Qəbuldan 2 ay yarım keçib, belə çıxır ki, hakim Xəyalə Cəbilova öz sədrinin də xahişinə reaksiya verməyərək bu prosesi başa çatdırmaq əvəzinə çıxıb məzuniyyətə gedir. Deməli, gözləri hakim qayıtsın məzuniyyətdən və yenidən bu işə baxılsın və görə bu iş necə qutarır. Prezidentimizə, sonra prezident administrasiyasının yanında İctimai Şuranın rəhbərliyinə, Məhkəmə Hüquq Şurası və onun sədri Fikrət Məmmədov cənablarına da dəfələrlə müraciət eləmişəm. Amma çox təəssüflər olsun ki, hələ ki bu məsələ həll olunmayıb.